Həyib dör xırdalanın pivəsi. Mən ölüm Maroşnumunun yanında yalan bulur. Siz görək. Vazir mənim, Qasımın armadın dirəmi lunatik kimi gecələr damda gezir. Yəqin paltar asırmışlar. Gecə də paltar asalım. Pivəni içən asalım. Damdanın pivə içənlər. Fazıl Məlim, deyirlər ki, bu səfər kosmosa Azərbaycanlı göndərəcəklər. Doğrudur. Bəs necə? O da bizdən də bir nəfər getməlidir ya, yox? Əlbəttə. Arvadından necəsən? Onu mənə calayan öyün Allah yazsın. Səhərdən axşama kimi qulağımın dibində qramofon balı kimi deyinir. Sən olsun Sirvizal. Hə? Japonski. Əvvəlcən, üç ay qızı kim olacaq? Sonra birində olarsan. Ala futbol elmdir, o sənin şahmat deyil. Futbola ayaqla yox, başla oynamaq. Ala, 35 metrdən başla qol vurmaq olar. Truskaveski və bir futbolist var, ala. Nə Truskaveski, ala, orada futbol var. Bir də sən futbol nə başa düşürsən, hə? Fazil müəllim, mən ölüm. Dünyanın ən məşhur futbolisti kimdir? Banişevski, millər də püsləyir. Gördün Banişevski'dir? Ya, ona sözüm yoxdur. Ana, biz Marat'ı necə öldürüblər? O kimdir? Marat da. İki girib vanlıya çimirmiş öz üçün. Giriblər içəri, müşük, müşük. Ket keyriblər kişilik. Vanlı deyəndə adamın yadına Kislavoski düşür. Elə də öl, Fazıl müəllim. Maladəs. Soçinin pivəsi kanyaqdan tümdür. Ana, ürəyim döyünür. Ürək döyünər də. Köklükdən dəzizim, köklükdən. Fazıl müəllim, siz bunların hamısını hardan bilirsiniz? Ay, kişi alim kimi bir şeydir, yəni bunu da bilməyəcək. Bada 10 ildir burada pivə satıram, onu da bilməyəyim. Mən bilirəm, bu 54-cü orsun işidir. Bu nədir lan? Bu lab ördəyə oxşayır ki. Ördəyə ya qaza. Görünür adamı var ki, sizə butka veriblər də. Onu da ne? Butun içli pivəni içən kimdir? Ayıp dör, başqa boy. Qaqrədə, sən eləsən onu sayan yoxdur. Mən ölüm, ha? Thank you.
Bir dənə BT. Buyur əzizim. Sağ ol. Əli əsgər, BT-dir. Həri. Pivəm var. Evet, o. Salam əleyküm. Pivəm var. Salam əleyküm qardaş, var. Sağ ol. Güle güle. Necə sənsin? Əla! Ya, min dəfə demişəm ki, pivəni istəsən bu tulkada. Elə bir çeşitli pivədir. Bu çeşitli pivədən bir yeşiyalasan, aparasan evə. Sivitlər televiziyada futbola baxa-baxa, bala balabından vurasan, necə sənsin? Əla! Qalb boçkanı da öyə apara bilməcəksən ki. Amma bizə ərimə çeşitli pivə tapılmır. Nöç tapılmır axı? Neftçinin önünü bu çeşki pivə yıxmadı, iqroqları qovmaq lazımdır. İqroqlar neynəsini, neftçinin adını deyişib talış qoymaq lazımdır ki, qabağına gələni uçsun, bəs olum. Baba, nə adı? Qol vurmaq lazımdır, qol. Eldəniz müəllim, mən önüm. Haycan. Dünyanın ən məşhur hücumcusu kimdir? Yaşı, telə var ha, qara, o da pisir. Eldəniz müəllim, bu köklük mənə yaman əziyyət verir. Kök dövsənə, işimizə, eldəni canı, gimnastik elə. Əgil dur, əgil dur, iyi qulaq kimi. Hindistanda qara uzun adamlar var, əsərlə yol durur. Səhərdən aşama götürürlər məhəllədə, işləri gücləri əgilib durmaqdır. Yer ola yer. Birinci Dünya Müharibəsi bilirsiniz necə başlayıb? Necə başlayıb? Almanların dəmpasolu olub Avstriyada, Ferdinand. Ha. Kendi alından park vurublar kişini. Ha? Ha. Vay yazık. Eldəniz müəllim. Bəli. Yaponski servis yaxşıdır, yoxsa bizimki? Nə? Arvad məndən servis istəyir. Hələ ki, kişi açmır, hə. Alı başı oyun. Arvad tutar, bugün servis istəyir, sabah dəkir ayağı almaya üçün. Gürdən hər gün saxlasın. Fazıl müəllim, deyirlər Hindistanda yoğlar var. Bir-iki dəfə əyilib duran kimi qarınları əyilir. Alay, yoga baxam! Adam nə yoğlar? Hansı yoğlar? Adalar bir quruşqa pivəcəndə qarınları ağrıyır. Kişi də var, bəyə? Yoldaş, futbolçu üçün operazat deyil. Cumbul adamın futbolda ne iş var? Hele futbolçu deyil, balerina! O çıxada ancaq duzulxıya saxlayarlar. Başa düşsünüz? Tuşlu pivənin Fransada arvatlar içindən. Özlə saman çöpündən. Hədə, Lüboy həkimdən soruş poliklinikada. Deyəcək ki, Maçkovoy pivə içmək, ne gəkən içmək. Başa düşsünüz? Bu yayın gündə bir qarın ağrılıqda, özü də bir dəridir, bir düşünün. Düşəndə, bu istidə səhər axşam işəndə
Tramvaydan su içinde düşəndə Pivə düşür hər kişinin yadına Pivə çatır hər kişinin dadına Pivə düşür hər kişinin yadına Pivə çatır hər kişinin dadına Meron deyib cayıl gərək düz olsun Hər manatı sabah gərək yüz olsun Sözü qılın gözü gərək düz olsun Kişi yolu malı mala qatmıyor Məni ona, onu mənə satmıyor Kişi yolun malı mala qatmıyım Məni ona, onu mənə satmıyım Danışanda de sözü yüz yol biçib Sən deyəndən 2000 il vaxt geçib Neron yayda çıx sıkı pivə içib Nə olmadan dən vurursan ay yazıb De harda deyib bizim xırdalan lazıq Nə olmadan dən vurursan ay yazıb Üzməzdə təzə butqa açdılar Müştərilər məni qoyub qaçdılar Quşbalalar başqa bağa quşdular Hazır deyib balan ölsün ay məmə Ağlayıram, ağlayıram ay məmə Hazır deyib balan ölsün ay məmə Ağlayıram, ağlayıram ay məmə Arvat kimi gəl ağlama ay bala Hər ötənə bir bağlama ay bala Dükkanı da bu saxlama ay bala Nəş küsürsən bu istidə iyunda Cibin boşdur uduzmusan oyunda Nəş küsürsən bu istidə iyunda Cibin boşdur uduzmusan oyunda Həvə, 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 həvə Sən eləsən, yaltanın plajından olmaz. Sudan çıxan kimi özü verirsən, boçkanın yanına. Pivə nə pivə? Bir dəfə düz 12 quruşqa içdin. Hala 12 quruşqa nədir? Amerikada bir nəfər 98 quruşqa içir. Hə. Sonra qarnı patlayıb. Mən ölüm. Sən öləsən. Vay, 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 vay. Özüm oxumuşam sən, cansu jurnalı saxlamışam hələ indiyəcəm. Hə. Yarıblar kişinin, hə. qarnından 2 kilocan mıx çıxıb, cəftə, dəmir, dümür, hətta birit var. Hə, bir olcacan deyib birit var. Axırı hesablayıblər, 12 kilo 450 qramacan dəmir, dümür olub. Atın lan deyilən, malatxaya neymiş onun qarnı? Davranlar soyuyup, herimiz bir soçuyup.
Sen öyle bilersen ki buraya ben özüm gelmişim ha. Yok senin canın için. Beni buraya gönder bile. İnanırsan. İnanırım. Şikimi. Şikimi. Bir sen öl. Senin canın için. Tek gelsin. Öz aramızda evdeniz. Bir daha başla. Sen bana gelende gördüm ki ev yıkan adama akşamırsan. Ya. O saat bildim ki seni buraya gönderirler. İnarsan. İnarım. Şikimi. Şikimi. Sen öl. Sen öl. Var. Fazil. Ha. Öz aramızda havalar yaman isti geçir ha. Ha. Vay vay vay. Hele bir ki cehennem istisini elden et. Dedim istiden laf boğulu bölerim. Adam ben ele bildim ki istiden yanıp öleceğe. Yani Allah elemez ha. Allah elemez Fazil tari. Sen karışırsan. Allah'ın da sana rahmi gelsin. Elden et. Merhaba. Sakla. Ha. Pibet pibet de. Ne farkı var ya? Ne farkı var? Sen başka olsa sen futbol için. Düzü bire. O da elbette. Bunun ne farkı var ya? Ama öz aramızda futbolda da başım çıkmıyor ha. Sen ne bilsen benim başım çıkıyor. Abi hiç stadyonda da olmamışam he. Ben de olmamışam. Sen nasıl ben de olmamışam. Ama eldeniz. Yoklar kıyamet ha. Aa yoklar hiç olacak. Sen de olsun. Aa çekmeyin içkisi bir arvadmazlık ile bir. Eskisi de işler yok. Hala bak. Hala yığışır ama o yeter bir. Get bak Fazıl Zeynep get bak. Get. Bravo. Eldeniz, sen rast mene yok ha. Yok, get rafa. Oyun senindir ve salam. Evet, get rafa. Birisi farkında var. Beş tane kilomu yokuşur, buradan çıkıp gelirim. Buraya birinci sen gelmişsin. Yerde senindir. Kal, köfünden işte. Eldeniz, olmaz ki. Sen cansın. Adın ne birinci salmışsın he? Sen önce yer senindir. Otur, al, veriyor, öyle ve salam. Yok, Fazıl Zeynep yok. Yok. Bana bak, kemal eldeyik, düş kemal. Zerna. O da uşağızadır o. Ne olay Fazıl Zeynep, olar. Merhaba. Sen de pivon var, ben de pivon var, he? Gidik oturak dükkanımızda, he? Kimin yanı müşteri birinci geldi, o da kalıp iş değil. Necedir?
da pivəsiz?